Rozmer, indi bunlar, yəni mən bunlar deyəndə Ermənistanı nəzərdə tuturam. Danışıqlar da qalırlar yoxsa danışıqlardan çıxırlar? Çünki biri belə deyir, biri elə deyir. Bilirsiniz, hələlik bugün elə bir vəziyyət yaranıb ki, Ermənistan tərəfi, Ermənistan rəhbərləri nə etmək lazımdır? Bu haqda qəti bir qərara gələ bilmirlər. İndiki situasiyaya ki düşüblər, oradan çıxış yolunu dəqiq tapa bilmirlər. Ona görə də bizim Azərbaycan dilində belə bir ifadə var. Gah nala vururlar, gah mıxa vururlar. Tutaq ki, biri bir söz deyir, biri ona əks olan başqa söz deyir. Hətta biri bugün bir söz deyir, sabah bir söz deyir. Sadəcə olaraq mən deyim ki, bu mövcud vəziyyətdə çaşbaş qalmaq deməkdir. Danışıqlardan çıxmaq olmaz. Danışıqları belə deyək də bir tərəfə qoymaq olmaz. Onlar hətta özləri çox zaman bütün danışıqlarında günahlandırırlar. Özdə çox nahaq yerə belə də deyil. Hamı bilir ki, Azərbaycan danışıqlardan çəkilir. Azərbaycan müəyyən təsdiqlərə razılıq vermir. Bunların hamısı boş-boş şeylərdir və bir də erməni xislətində bu var. Belə situasiyalarda onlar hesab edirlər ki, ağıllıdırlar və müxtəlif bax bu cür addımlar atırlar. Amma başa düşməlidirlər ki, bu heç bir nəticə verməyəcəkdir. Bu danışıqlar davam etməlidir və yaxşı olar ki, onların ağılları başlarına gəlsin, normal bu proses tezliklə başa çatsın və ədalətli başa çatsın. Ermənistan heç vaxt müstəqil siyasət aparmayıb. Və Ermənistan doğrudan bu dərəcədə müstəqil dövlət oldu birdən-birə ki, öz başına danışıqlardan imtina edildi. Tutaq ki, sabahları onun ağası desə ki, sən danışıqlar stol arxasına keçməlisən, o keçməyəcək. Bəlkə onlar bu yoldan o tərəfə demarş edirlər. Bilirsiniz, ümumiyyətlə bu tamamilə təbii bir sualdır və elə əslində bunu hamı görür. Ekspertlərin əksəriyyəti bunu elə bu cürdə qiymətləndirirlər. Yəni, burada bir oyun gedir, amma bu kobud bir oyundur. Hamının başa düşdüyü oyundur. Əslində, bu yaxınlarda mətbuatda bir məqalə getmişdi, Forpost'un prezidenti. O Sarkisyan Forpost'un prezidentidir. Forpost adını da biz qoymamışıq. Yəni, belə olduğu halda, bilirsiniz, bu bir oyun olur ki, göstərsin ki, sizin dediyiniz kimi tamamilə olaraq Ermənistan heç bir vaxt müstəqil dövlət olmayıb və heç bir vaxt bundan sonra da müstəqil öz xarici, daxili siyasəti ilə belə deyək, yaşayan bir dövlət olmayacaq. Belə olsaydı erməni xalqı da xoşbəxt olardı, onların rəhbərləri də. Sadəcə olaraq o zaman onlar öz dövlətlərinin və öz xalqlarının maraqlarını doğrudan da ən belə mürəkkəb situasiya olur olsun, daha yaxşı təmin etməyə nail ola bilərdilər və bu dövlət mövcud olardı. Amma bunlar həmişə harasa bir yerə, birisi ilişə-ilişə, kiməsə söykənə-söykənə gediblər və bu cürdə gedəcəklər. İndi isə, bax, bunu özləri də çox yaxşı bildiklər üçün bu cür addım atırlar ki, bəlkə kimlərsə inana bilər ki, görürsünüz bizim də mövqeyimiz olur. Ona görə çox bəzən əcaib və gülməli addımlar atırlar. Bu axırıncı dəfə onlar hətta dedilər ki, danışıqlara biz gedə bilərik, amma müəyyən şərtlər çərçivəsində. Ümumiyyətlə, tarixdə belə şeylər olur, yəni belə bir vəziyyətdə hansısa dövlət çıxır və deyir ki, yox, bu şərtlər daxilində mən danışıqlara gedə bilərəm. Danışıqlar elə odur ki, şərtləri müzakirə edir sizdə. Tamamilə düzdür, birinci. İkincisi isə bilirsiniz, o olduğu yerdə, durduğu yerdə, o statusa, o situasiyadakı statusuna adekvat olmayanda belə şeylər deyilir və çox olur ümumiyyətlə. Amma bunun heç bir nəticəsi yoxdur, ola bilməz. Danışıqdakı şərtlər budur ki, əsas şərtdir. Ermənistan tərəfi Azərbaycan torpaqlarından rədd olub getməlidirlər. Bu torpaqları boşaltmalıdırlar. Bu isə BMT Təhlükəsizlik Şurasının qətnamələrində özünə yer tapıb. İndi bunu hansı formada etmək, hansı etaplarını etmək, hansı belə deyək də köməklə, anlaşmayla bu tamam başqa məsələdir. Şərtlər budur. Buna da onlar əvvəl-axır mütləq razı olmalıdırlar. Onların belə deyək də pseudo şərtləri sırasında mən ilk dəfə nəyi görmədim? Aprel ayının ikisinə qədər ki mövqelərə qayıtmaq söhbəti yoxdur. İlk dəfə də onlar demirlər ki, biz danışıqlar stol arxasında tutar ki, Azərbaycanın fundamental maraqlarına toxunansa bir məsələni qoysunlar. Bunlar yoxdur. Siz necə qiymətləndirirsiniz? Bu, Ermənistan tərəfinin geri addımı kimi dəyərləndirilə bilərmi? Bilirsiniz, mən sizə deyim ki, da onlar indiki vəziyyətdə adekvat münasibət nümayiş etdirə bilmədilər. Tez-tez müxtəlif variantlar atırlar. İlk vaxtlarda belə deyim ki, açıq olmasa da bu məsələni qaldırırdılar. Yəni,
həmin hadisələrin ilk günündən. Söhbət də buradan getdi ki, birincisi, bütün bu hadisələr Azərbaycan torpaqlarında baş verir. Azərbaycan ərazilərində baş verir. Azərbaycan ordusu, silahlı qüvvələr harada olurlarsa, ora onların əraziləridir. Yəni, bunu onlar tez-gez başa düşməlidirlər. İndi də başa düşdülər. İlk vaxtlara deyirdilər, amma sonra gördülər ki, bu tamamilə onlar üçün bunu da elə-belə mümkün deyil bir addım atsaydılar. Daha böyük faciə ilə, daha böyük itki ilə onlar üçün axıra çata bilərdi. Ona görə də artıq bunu qoydular bir tərəf. Son zamanlar çox maraqlı bir bəyanatlar işləyirəm mən. Əcaib vəziyyəti izah eləməyə çalışaq. Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri öz cəbhəxanasını, ordusunu daha ara qoymalıdır ki, öz mülki vətəndaşlarının təhlükəsini qorumaqdan ötürü ki, qarşı tərəf buna normal yanaşsın. Yəni, bəyanat konkret bundan ibarətdir ki, Azərbaycan ordusu niyə öz əhalisinin yaxınlığında silah yerləşdirir və onu qoruyur? Dünya da bilir, onların özləri də yaxşı bilirlər ki, o yerlərdə Azərbaycan kəndləri, şəhərləridir. Bu isə təmas xəttindədir. Onlar Azərbaycan ərazilərində təmas xətti yerləşir. Dağlıq Qarabağla o təmas xətti əslində demək olar ki, çox yerdir, üst-üstə də düşmür. Bu indi Tərtər rayon olsun, Ağdam rayon olsun, Füzuli olsun, Cəbrayıl olsun, bunlarla bağlı bu adamları biz sərhəddən köçürməli idik. Elə bəhsədə burasında da desən elə olar, onu da stavka eləyirlər. Onlar onu nahaq yer eləyirlər. Əslində tezliklə o qoşunları hələlik birinci şərt budur ki, Dağlıq Qarabağın özünü aparıb saxlasınlar. Ondan sonrası onlar üçün aydın olacaq tezliklə. Bu hadisələrdən sonra Azərbaycanın mövqeyi beynəlxalq aləmdə necə dəyişdi? Bizim müttəfiqlərimizin sayı elə olduğu kimi qaldı, yoxsa azaldı? Tərəfdarlarımızın sayı, düşmənlərimizin sayı, bu nisbətdə hansısa bir dəyişiklik oldu mu? Mən sizə bununla bağlı bir şey deyim ki, birincisi, bu hadisələr əslində bu da Ermənistan tərəfinin o təxribatının nəticəsi oldu. Onlar bunu heç gözləməzdilər. Birincisi, onlar gördülər ki, Azərbaycan dövlətinin başçısının mövqeyi, iradəsi və dünya görüşü siyasi cəhətdən gələcək baxış necədir? Bu bir. İkinci, Azərbaycan xalqı ilə ölkə rəhbəri arasındakı bu birliyi, bu etimadı, bu inamı göstərdi və eyni zamanda həm ölkə başçısının, həm dövlətimizin başçısının, prezidentimizin, həm də Azərbaycan xalqının iradəsini, ruh yüksəkliyini, yəni bu münaqişə indiki belə qalır. Bunun tez-gec bax, bu xalqın və də onun rəhbərinin iradəsi ilə həll olunacağına nə Ermənistanda, nə də dünyada şübhə qalmadı. Və bu proses eyni zamanda. Biz ədalətli mövqədə olduğumuz üçün, bütün bunların hamısı Azərbaycan ərazisində baş verdiyi üçün təxribat bizə kömək elədi. Birincisi, onları geri oturdub və müəyyən qədər torpaqlardan geri qaytarıldı. İkincisi isə artıq dünyada bu məsələ ilə bir qədər belə deyək, az diqqət yetirənlər də gördülər ki, yox, burada daha ədalətli mövqe tutmaq lazımdır. Ona görə də mən sizə deyim ki, bugün bu nöqtəyi nəzərdən Azərbaycanın bu münaqişənin ədalətləri ilə bağlı mövqeyini dəstəkləyənlər daha da çox olub. Özü də bu, indi dəstəkləyənlər deyəndə elə Amerika Birləşmiş Ştatları da, elə Rusiya Federasiyası da, elə Fransa da mən bu müddət ərzində olan kontaktları, təmasları, müəyyən əlaqələrin hamısını nəzərə alıb bu fikri deyirəm. Və Ermənistan tərəfim isə bununla bağlı mövqeyi zəiflədi. Çünki istər-istəməz onlar Azərbaycanın ərazilərində bu təxribatı törədirlər. 25 ildən artıq müddətdə işğal altında saxladıqlar Azərbaycan torpaqlarında bu hadisələr edirlər. Axı, buna görə də Azərbaycanın səbri tükənə bilər. Bunu da hər tərəf görür və düşünürəm ki, nəzərə alır və almalıdırlar. Noruz müəllim, bu axırıncı hadisələr, belə deyək də, Ermənistan-Azərbaycan münasibətlərində yaranmış bu gərginlik, döyüş hərəkətlərinin intensivləşməsi, eyni zamanda uzaq mənzilə, uzaq hədəfə vuran bir məqsəddən də xəbər verir. Bu son hadisələr Azərbaycana investisiyaların cəlb olunmasına, beynəlxalq layihələrimizə hansı şəkildə təsir göstərə bilərmi ki, xaricdən baxsınlar, qorxsunlar ki, aha, ora risk zonasıdır, ora pul qoymaq, vəsait qoymaq təhlükəlidir. Yox, mən sizə deyim ki, bax, bunun üçün də əslində elə bu ilin əvvəlindən bugünə qədər olan prosesləri biz nəzərə alsaq, Azərbaycan prezidentinin çox böyük addımlar olub. Deməli, Londonda böyük bir sammit olub.
Ondan sonra Münhen'de oldu. Ondan evvel de hamısından Davos'ta. Ondan sonra bak bu sammiti keçirdi Azerbaycan prezidenti. Sonraki iki tərəfli səfərləri, müəyyən ölkələrin tarixi səfərlər. Və eyni zamanda lap elə bu son vaxtlarda bu hadisələrdən sonra keçirdiyi prezidentimizin görüşlərini mən iştirak edirəm hamısında və sizə qəti və konkret deyirəm ki, əksinə ümumiyyətlə bugün dünyanın böyük ölkələrində, çox ölkələrində bu problem var və əksinə Azərbaycana diqqət, Azərbaycana investisiya qoymaq, Azərbaycanla birlikdə əməkdaşlıq etmək istəyi arzusu getdikcə çoxalır. Bununla bağlı heç bir problem yoxdur bu. Bir tərəfdən, yəni ölkələrlə əməkdaşlıq, hətta belə bir böyük forumda iştirak edən dövlətlərin rəhbərləri və müəyyən nümayəndələri də bütün danışıqları zamanı Azərbaycan prezidenti ilə sərmayə qoyuluşu məsələsini mütləq müzakirə edirdilər və bununla bağlı, indi deyim ki, bütün adımlar atırlar. Dünənləri yenə də Şevçoviç, Avropa Komissiyasının ən mühim enerji ilə bağlı nazirlərindən biri komissar deyir ki, tutaq ki, Cənub Qaz Dəhlizi çərçivəsində TAP layihəsi bugün Avropanın ən mühim layihələrindən biridir, ki, onun bəyanatındadır. Beynəlxalq təşkilatlar, beynəlxalq fondlar, banklardan söhbət gedirsə, bununla bağlı isə heç bir problem yoxdur. Bu yaxınlarda elə bizim üçün bir neçə gün əvvəl tutaq ki, hansı Avropa Bankı olsun, Dünya Bankı, Bankı və hansı tutaq ki, kreditdən söhbət gedirsə, bununla bağlı heç bir problem yoxdur. İki fərqli dövlət müşahidə olunur. Azərbaycan və Ermənistan. Əvvəllər yadınızdadırsa balaca bir hadisə olan kimi az qala Cəbərayanu rayonlardan insanlar harası axışırdılar. Hər şey cəbhə üçün, hər şey qələbə üçün motivasiyası güya peydə olurdu cəmiyyətdə, amma əslində bu da ziyanlı bir rəhval olur. Gökülürdü cəmaatı, adamlar matəmdən çıxa bilmirdilər. İndi isə qəlbə bir Azərbaycandır bu. Hətta onlarla insan həlak olur, şəhid veririk, atışmalar səhərəcən davam edir və İnsanlar rahatlar. Hər kəs öz işinə məşğul olur. Müdafiə Nazirliyi öz işindədir. Gəmi düzəldənlər, gəmi düzəldirlər. Forum keçirənlər, forum keçirirlər. Torpaq islahatına məşğul olanlar, torpaq islahatına məşğul olurlar. O tərəfdə isə anlaşılmaz bir dövlət var və anlaşılmaz dövlətin də anlaşılmaz başçısı gedir cəbhədə kimlərəsə taxta medalzat paylayır, başallardır. Sizə elə gəlmirmi ki, tamamilə fərqli çəki dərəcələrində olan dövlətlər üzə gəliblər? Bax, elə bundan sonrasını istəyirəm soruşaq. Nə olacaq bütün bu? Mən sizə deyim bir